Günorta saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Süni Səngilan yolu istiqamətindən bölmələrimizə hücum etməyə cəhd edib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bölmələrimizin sərt müqaviməti ilə rastlaşan düşmən geri çəkilməyə məcbur edilib. Düşmən qüvvələrindən əsir götürülənlər var. Özbekistanın cənubunda Surxandarın vilayətinin Denal şəhərində ticaret mərkəzində partlayış baş verib. Xəbər verir ki, partlayışdan sonra baş verən yanğın nəticəsində bir nəfər ölüb, 9 nəfər yaralanıb. Verilən məlumata görə hadisə dekabrın 7-sində səhər saatlarında baş verib.